2020 ilin 11 Mart tarixində Gədəbəy rayonunun Novosaratovka kəndində Daryurt kənd sakini 1996-cı il təvəllüdlü Həsənova Qəşəng Ramazan qızının öldürülməsi hadisəsinin təfərrüatları məlum olub. Araşdırmalar nəticəsində qətlin Novosaratovka kənd sakini 1972-ci il təvəllüdlü Məmmədov Anar Qiyasoğlu tərəfindən törədilməsi üzə çıxıb. Hadisədən sonra Anar Məmmədov piyada dağları aşaraq dövlət sərhədini keçməklə və Ermənistan Respublikası ərazisinə daxil olub və orada erməni hərbiçiləri tərəfindən əsir götürülüb. Ermənistan Respublikasının Geqarkinik vilayətinin Artanis kəndi istiqamətində əsir götürülən Məmmədov Beynəlxalq Qırmızı Xaç Komitəsinin vasitəçiliyi ilə 28 yanvar 2021-ci il tarixdə Rusiya sülh məramlıları tərəfindən Azərbaycan Respublikası Dövlət Təhlükəsizlik Xidmətinə təhvil verilib. Soydaşımız Ukraynada gedən döyüşlərdə bir ədəd tankı qəbimət götürüb. Yeniyavaz.com xəbər verir ki, bu barədə Lent az məlumat yayıb. Bildirilib ki, Ukraynada gedən döyüşlərdə vətəndaşlar olduqları bu ölkənin ordusunun tərkibində azərbaycanlılar da döyüşür. Onların arasında hətta şəhid olanlar, yaralananlar da var. Azərbaycanlıların da Ukraynalılar kimi vətəndaşı olduqları ölkənin müdafiəsində qəhrəmanlıqlar göstərdiyi barədə xəbərlər gəlir. Onlardan biri də Rövşəndir. Onun soyadını dəqiqləşdirmək mümkün olmasa da əslən Bakıdan olduğu qeyd edilib. Rövşən Zaporojye vilayətində gedən döyüşlərdə bir ədəd tank qənimət götürüb.